Ölkəmizdə keçirilən futbol oyunlarından birində 21-0 hesabı qeydə alınıb. Həvəskarların mübarizə apardığı region liqasında Cəbrayıl komandası davam kollektivinə bu hesabla qalib gəlib. Qarşılaşma paytaxt və şimal regionunun bir qrupu çərçivəsində baş tutub. İlk dəqiqələrdən daha yaxşı təsir bağışlayan Cəbrayıl yekunda birinci turun oyununda rəqibini darmadağın edib. Maraq üçün deyək ki, Cəbrayıl klubunun təsisçisi yığmamızın sabiq üzvü Cavid Hüseynovdur. Davam komandası Davam Gənclər Hərəkatı İctimai Birliyinə məxsusdur. Əlavə edək ki, bir qrupunda Şahdağ, İrəvan və Mübariz komandaları da yer alıblar.